Dövlət Sərhəd Xidmətinin Göytəpə şəhərində yerləşən hərbi hissəsində gənc əsgərlərin and içmə mərasimi keçirilib. Gənc əsgərlər təntənəli şəkildə hərbi anda gətirildikdən sonra Dövlət Sərhəd Xidməti rəisinin müavini general leytenant Azad Ələkbərov, Dövlət Sərhəd Xidmətinin rəisi general polkovnik Elçin Quliyevin təbrik telefonoqramını çatdırıb. Çıxışda gənc əsgərlərin Dövlət Sərhəd Xidmətinin heyəti sırasında daxil olduqları dövrün Azərbaycan sərhəd mühafizəsi tarixinin şərəfli dövrünə təsadüf etdiyi vurğulanıb. Azərbaycan prezidenti silahlı qüvvələrin müzəffər ali başkomandanı İlham Əliyevin rəhbərliyi altında silahlı qüvvələr tərəfindən həyata keçirilmiş əks hücum əməliyyatları nəticəsində ölkəmizin ərazi bütövlüyünün bərpa olunduğu, vətən müharibəsinin Azərbaycanın Ermənistan üzərində parlaq qələbəsi ilə başa çatdığı, işğaldan azad edilmiş dövlət sərhədlərimizin müdafiəsi və mühafizəsi üzrə zəruri infrastrukturun yaradılması istiqamətində işlərin davam etdirildiyi bildirilib. Mərasim Gənc əsgərlərin təntənəli marşla tribuna önündən keçidi ilə başa çatıb.